Bakı benziniyle harekete gelmiş teyyareler, tanklar düşman üzerine şığıdılar. Hz. Aslanov'un diviziyasından tankçı gvardiya starşinası Suhrev yazıldı. Biz faşist kuzgunlarını Bakı benziniyle işleyen maşınlarımızla vururuz. Yanacak eladır, darda koymur. Biz elbette faşistleri darmadağın edeceğiz. Çünkü arkamızda Azerbaycan neftçilerinin gvardiyaçıları durur. Ülkemizin esas neft ambarı Bakı'dan cephiye demir yol nəqliyyatı aramsız yanacak taşınırdı. Faşistler ise yolları kesir, körpüleri, relsleri patladırdılar. Müharibənin müqəddəratının həllində mühüm rol oynayan Stalingradı yanacaqla təmin etmək getdikcə çətinləşirdi. Xəzər dənizi vasitəsilə Bakıdan yanacaq daşıyan gəmilərin port rəisi, o günlərin qəhrəmanı 4 Lenin ordenli Mahmud Rəhimov belə xatırlayır. Bakılılar yol tapdılar. Kimisə təklif etdi. Gəlin yanacaq dolu sisternləri dəniz sularında üzə-üzə göndərək. Əvvəlcə bir sisterni suya saldıq, batmadı. Sonra bir neçəsini, sistern karvanını bir barkasla daxmağı sınaqdan keçirtdik. Bu, böyük tələb idi. Amma cəbhiyə yanacaq daha çox tələb olunurdu. Onlar çənləri, rezervuarları dənizlə üzdürməyə başladılar. Qeyri-adi karvanlar yanacaq ilə Stalingradın köməyinə gəldi.